10-cu Çövkən Milli Oyunlarında bu il ilk dəfə olaraq güc sınağı və baharbənd növləri üzrə yarış təşkil edilib. Qədim atüstü oyunlarımızdan olan bu növlərin bərpası üçün hazırda Çövkən oyunlarında uduzan komandalar arasında mübarizə təşkil olunub. Güc sınağı oyununda at belində olan iştirakçılar qoyun dərisinə bükülmüş 16 kilogram ağırlığında yükü yerdən qaldırır və müəyyən məsafəyə aparırlar. Bu məsafə 50 yaxud 100 metr ola bilər. Qoyun və ya qoyun dərisinə doldurulmuş hər hansı bir əşya ki, 16 kilodan aşağı olmamaq şərti ilə olur. Onu idmançı müəyyən bir dairədən, qeyd olunmuş dairədən götürüb, o biri dairəyə çatdırır və onun nəticəsi qeydə alınır. Kim yaxşı nəticə görsətsə, düzgün əməl eləsə, qalib də o sayılır. Milli atüstü oyunlarımızın bərpa olunan digər növü isə baharbənddir. Bu oyunda iştirakçılar at belində müəyyən məsafəni qət edirlər və bu zaman papağını, silahını, bel kəmərini və yapıncısını ardıcıllıqla müəyyən olmuş dairələrin içinə atırlar. Eyni məsafəni geri qayıdarkən isə onlar həmin əşyaları əyilərək yerdən götürməli və at belində əyinlərinə geyinməlidir. Bu prosesi daha tez yekunlaşdıran komanda sonda qalib elan olunur. Bərpa olunan hər iki milli oyunda həm komanda, həm də təkbətək mübarizə təşkil oluna bilər. Komanda yarışlarında hər kollektivin tərkibinə 5 iştirakçı daxil olur. Milli atüstü oyunlarımızın başqa vidləri var ki, onlarda bərpa olmaq belə bir planımız var. Hazırda neçə növə çatıb burada? Hazırda 7 növ biz bərpa eləmişik və burada onların yarışını keçirtmişik. Qeyd edək ki, Prezident Kuboku uğrunda Çövkən Milli Oyunları artıq 10-cu dəfədir ki, təşkil olunur. Bu il yarışlarda rekord sayda 24 komanda mübarizə aparır. Gülgəz Mustafayeva, Ruslan Herayev, Samir Rəsulov, Şəki.